Əziz dəyətlər, gəlmişik İsmaili rayonu Baskal kəndi Mücü qəsəbəsi səhvindəmişəm. Mücü qəsəbəsindəyik, yəni bilmirəm qəsəbədir, yoxsa bir kənddir Mücü, amma qəsəbə yazılmış burada, qəsəbə çağır, plakatda. Gəlmişik, burada Mücü qəsəbəsindəyik, Mücü kəndində. Bir-birindən gözəl yerlər var burada, gəziləsi gözəl yerlər. Düzdür, adam az yaşayır burada, əhali az yaşayır, amma gəlmişik də buranın gözəlliyini görməyə. İstirahat eləyə gəlir. Özü aşağıda çay gedir. Səbsərin çaydı, amma adım bilmədim nədir. Yəni istirahat eləməyə, dincəlməyə gözəl gördü. Qabağda kafelər də var, yolun üstündə kafelər. Hündürdə kafelər var, bir-birindən gözəl kafelər var hündürdə. Gəzməyə deyər, xoş istirahatlar arzu eləyəm hər bir üzə. Çaya da adam baxır, inanırsan adam əsəbləri sakitləşir. Stresdən uzaq olmadan ötürü çaya baxmaq lazımdır, çayda olmaq lazımdır. Burada da belə bir dənə toyotça var, apalaca bazı bir zələyə var. Get, get, şunu. Bax, bu belə balaca bazı çıxırıcı zələyə var. Əcəb qəşən gəraşınlar öldürəlim. Qıllı itimiz var burada bir də. Yeməyə də istəyə gətirmək şəhə iç. Beycik. Oynayır adamla oynayır. Bir də tonutca var adamla. Ağıllı it də bu. Qəşən ağıllı it. Nə bilir, burada da mənzərəli yerlər də. Elə mənzərəli yerlərdən çəkiliş edəcəm, burası da bu da bir qismətdir. Bax, burada da bax, balaca çıxqın çiçəklər var. Bax, sitlər çiçəklər. Cip, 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 cip. Balaca çiçəklərdir, bax, sitlər çiçəklər. Bu da çay. Gözəl mənzərəli çam var. Gözəl mənzərəli çam var. Nə bilir, gözəlliyindən doymaq olmadı. Bu, Azərbaycan o qədər gözəl yerdir. Düzdür, bəzi insanlar gedir Avropa ölkələrində səhvət incəlir, amma Azərbaycan gözəlliyi nəyə üçün deyər yəni Azərbaycan? Gözəl-gözəl yerlər var, bir-birindən gözəl yerlər. Burada bax, su gəlir. Su gəlir, burdan təşkil edir. Suyun şıvıltısı da bax, çayın şıvıltısı. Burdan ne burası var? Ola, ola, ola. Hey! Muharrem şimdi bu aşağı. Mücü çaydı, bu İsmaili rayonu, Baskal kəndi Mücü çaydı bu. Bir, çox gözəl sərin çaydı, dediklərinə görə dağın hündürlüyündən gəlir. Orada hündür dağlar var, qabaqda, orada gəlir. İndi şəlalə çəkəcəkdim, şəlalələr çəkmək qismət olmadı. O, bizim istiqamətimiz o dağın arxası, o dağ var, qabaqda, ortada. O dağın arxasında şəlalə var. Orada getməyə qismət olmadı. İşimiz çıxdı deyə biz geri qaydırıq İsmailin mərkəzinə. Şəlaləyə görmək qismət olmadı, şəlaləyə çəkmək də qismət olmadı. Amma bu Mücü çayını çəkirəm də, Mücü çayı var burada. Səb səhərin çaydı, çox soyuqdur. Qışda daha çox soyuq olur, qışda deyilə biraz da soyuq olur burada. Arada çay quruyur yay vaxtı, amma qışda çay çox sərin olur. İndi sərin də, amma qışda çox sərin olur. Bu da İsmaili rayonudur, hatırladım ki İsmaili rayonudur.
Arxada da hündür bir dənə dağ var, arxada hündür. Hündür gözəlliyi. Burada çox gözəlliyi var, yəni fikir versən. Çox gözəl bir yerdir. Gəzməyə dəyər, istirahət etməyə dəyər, çox gözəl bir yerdir. İsmail rayonu Baskal kəndi müzik qəsəbət deyəsən, müzik qəsəbəsi deyəsən. Və mənzərəli bu dağın mənzərəsi var. Pamela girdim mən çaydı. Güzel var burada. Dağlar gözəlliyi. Dağın mənzərəsidir burada, bir də dağ mənzərəsidir. Orada verir sənə. Dağlıq yerdir, amma mənzərəsi də qəşəngdir. Hündür perval qalxmış, da nə hündürdə perval qalxmış. Bu da çayın mənzərəsidir. Girdiman çayın mənzərəsidir bax bura. Gözəl axmana bax. Mənə bir kadr çəkə bilərsən? Çayın mənzərəsidir. Girdiman çayın mənzərəsidir bax bura. Gözəl axmana bax.